İranda 100 min məhkum müvəqqəti olaraq azadlığa buraxılıb. Qalan 100 komsaytı xəbər verir ki, bu barədə İranın məhkəmə hakimiyyəti nümayəndəsi Qulam Hüseyin İslami bildirib. Onun sözlərinə görə ölkədə koronavirusun geniş yayılması ilə əlaqədar məhkumlar müvəqqəti olaraq evlərinə buraxılıb. Cəza çəkmə müəssisələrinə virusun keçməsinin qarşısını almağın yeganə yolu məhkumları azadlığa buraxmaqdır. Qeyd edək ki, İranda bu günə qədər 38309 nəfərdə COVID-19 aşkarlanıb ki, bunlardan 2640 nəfər dünyasını dəyişib.